Gəlbadda sərbəst güreş idman növü üzrə Lənkəran-Astara regionunun açıq birinciliyi keçirilib. Yarış Azərbaycan Respublikasının rəməkdar məşqçisi, SSR idman ustası, Respublika dərəcəli hakim Fəxrə Bədən tərbiyəsi və idman işçisi, Azərbaycan güreş federasiyasının 4 saylı nümayəndəliyinin sərbəst güreş üzrə baş məşqçısı İlham Məmmədovun 60 illik jubleyinə həsr olunub. Turnir rəsmi açılışla start götürülüb. Azərbaycan Respublikasının dövlət himni səslənməsindən sonra müxtəlif dövlət və idman qurumları tərəfindən veteran güreş ustası İlham Məmmədova hədiyyə və xor fərmanlar təqdim edilib. Açılışda yubileyar özü də çıxış edərək səmimi təbriklər üçün hər kəsə təşəkkür edib. Qeyd etdi ki, Cəlləbədə Olimpiya kompleksində baş tutan birincilikdə ölkə üzrə 12 komanda iştirak edib. Komandalar 26 kq-dan 65 kq çəki aralığında 2009, 2010, 2011-ci il təvəllüdlü yeniyetmələr təmsil ediblər. İstərdim ki, Cəlləbədə sərbəst gülləşin inkişafı güclü olsun və region rəhbəri kimi 15 rayonun rəhbəriyəm sərbəst gülləş üzrə istirəyim ki, regionumda gücləşin, daha da inkişafı yüksəklərə qalsın. Əməkdar məşqçi İlham Məmmədov yeni yetməlikdən ölkə üzrə müxtəlif mükafatlara layiq görülüb. Sonradan məşqçi kimi fəaliyyət göstərən Yubilyar öz yetirmələri ilə təkzə ölkə üzrə deyil, beynəlxalq yarışlarda da fərqlənməyi bacarıb. Yarışın əsas məqsədi idmançılar arasında vətənpərvərlik tərbiyəsini gücləndirmək, onlar arasında dostluq əlaqələrini möhkəmləndirmək və regionun ən güclü idmançılarını müəyyən etməkdir. Turnir Nizhniye Respublika dərəcəli baş hakim İlham Məmmədlinin rəhbərliyi etdiyi hakimlər heyəti idarə edib. Gərgin mübarizəli turnirdə ümumi komanda hesabında Cəllabat idmançılar birinci yerə layiq görülüb. İkinci yerə Lənkəran məktəbinin yetirmələri, 3-cü yerə isə Astara komandası tutub. Turnirin bağlanış mərasimində qaliblər üçün kubok və medalları Lənkəran-Astara Regional Gənclər İdman, İdman İdarəsinin Cəllabat rayonu üzrə sektor müdiri Vüqar Cavadov təqdim edərək yeni yetməcüləşdirənlərin hər birinə perspektivli idmançı karyerası arzulayıb. Elven Kudratov, Elqar Mustafayev bu gün informasiya proqramı üçün